ki. 30 il idi ki, erməni şərəfsizləri torpaqlarımızı işğal etmişdilər. Hələ bu da az deyilmiş ki, torpaqlarımıza axta qoymuşdular. Dərdizən yox, Batın, Şuşi yox, Şah, Kəlbəcər yox, Kəlbəcər, Akna yox, Ağdam, Rakan yox, Cəbrayıl, Baranda yox, Fizuli, Samasal yox, Qubatlı, Qofsakan yox, Zəngilan, İstəbnet yox, Xan kəndi. Torpaqlarımızın işğal altından alınmasına görə başda cənab prezidentimiz, Ali Baş Komandamız İlham Əliyev olmaqla Qarabağda tarix yazan əsgərlərimizə, zabitlərimizə, şadətli ordumuza, Qarabağ qazilərimizə təşəkkür edirəm. Allah Qarabağ qazilərimizə şəfa versin. Allah əsgərlərimizi qorusun, şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Anam əllərindən öpürəm, qarşısında baş əyirəm. Şəhidlər ölməz, vətən bölünməz. Ən böyük əsgər bizim əsgər, Qarabağ.